Azərbaycandan həcc ziyarətinə sənəd qəbulu başa çatıb. Bu barədə Qafqaz Müsəlmanları İdarəsindən məlumat verilib. Bildirilib ki, artıq azərbaycanlı zəvvarlar üçün ayrılmış 1500 nəfərlik kvota dolub. Azərbaycandan həcc ziyarəti üçün ilk uçuş iyunun 4-də həyata keçiriləcək. Ötən gün Crescent Mall ticarət mərkəzinin food courtunda sayca 25-ci McDonald's Azərbaycan restoranının açılışı baş tutub. Müasir mühəndis və texnoloji həllərdən istifadə edilməklə layihələndirilmiş yeni McDonald's restoranı qida sənayesi sayəsində mövcud ən son texnologiyaların tələblərinə cavab verən avadanlıqlarla təchiz olunub.